Mənim kimi vətəndaşlar ki, qalxır səsini çıxardır bunların öz başınalığından, bunlar dövlətin, xalqın, sərvətin, mülkün yediklərinə görə müraciət edirik. Bizi verirlər məhkəməyə, bizi məhkəmədən hədə qorxu gəlirlər. Şəhid ailəsi olan Masallı rayon Qarğalıq kənd sakini, yerli icra nümayəndəsi olan Sübhan Zaliyevdən prokurorluq orqanlarına və digər instansiyalara yazdığı şikayətlərin araşdırılmamasından şikayətçidir. Kənd sakini qeyd edir ki, icra nümayəndəsi qanunsuz olaraq su hövzələrini balıqçılıq üçün icarəyə verib. O, bu kimi qanunsuzluqları işıqlandırdığı üçün Sübhan Zaliyev tərəfindən haqsız olaraq məhkəməyə verildiyini bildirib. Mən yaşadığım Masallı rayon Qarğalıq kənd ərazi nümayəndəsi Sübhan Zaliyevdən dəfələrdən sizə müraciət eləmişəm. Yazılı surətdə də müraciət eləmişəm. Telegramalar şəklində də müraciət eləmişəm. Bizim yerli məmurlar imkan vermirlər ki, bu məktublar, telegramlar sizə gəlib çıxsın, cənab prezident. Sizdən xahiş edirəm, bu işdən bağlı bir ölçü götürəsiniz, bütün faktlar, bütün dəlillər ortada olmağına baxmayaraq, hələ də bizim Masallı rayonunda 60 nəfərlik imza toplanıb, az Masallı rayon baş prokurorluğuna da müraciət eləmişik, icra hakimiyyətinin özünə müraciət eləmişəm. Bütün sizə göndərdiyim telegramalar, məktublarım bir surətində bura Masallı rayonun prokurorluğuna, icra hakimiyyətinə, bütün yerli orqanların bu işlərdən xəbəri var. Prosto bunu üstbaslı edirlər, nə ilə əlaqəlidir bilmirəm, araşdırmırlar, kör təbii araşdırırlar. Mənim kimi vətəndaşlar ki, qalxır səsini çıxardır bunların öz başınalığından, bunlar dövlətin, xalqın, sərvətin, mülkün yediklərinə görə müraciət edirik. Bizi verirlər məhkəməyə, bizi məhkəmədən hədə qorxu gəlirlər. Mənim özümün ayın 16-sı məhkəməmdir. Məhkəmədə də ki, mən olduğu kimi YouTube-da belə bu cür çıxışlar eləmişəm. Bu çıxışlara görə güya ki, mən Zaliyev Sübhanın işgüzar nüfusuna xələl gətirmişəm. Mənim danışığım onun işgüzar nüfusuna. Amma bunlar yoxlanmır, araşdırılmır, heç bir tədbir də görülmür. Mütəmadi olaraq Masallı rayonunda Sübhan Zaliyevi qoruyurlar. Bizim su hövzələrindən şikayətlər var. 3 dənə, 4 dənə su hövzələri var. Bunları balıqçılıq üçün veriblər icarəyə. Bunun pulları alınıb yenib. Buna baxmayaraq yenə də müraciət eləmişik, araşdırmırlar. Paybəlli torpaqlardan həyət yanılar ki var. Bax, müraciət eləmişəm, müraciətimdə də görsətmişəm. İcarə bələdiyyənin səlahiyyətində olanda icarə torpaqların heç bir qəbz olmadan öz şəxsi mənafiləri üçün satırlar, talayırlar, dövlətin, xalqın, mülkün, malın çapıb talayırlar. Buna da baxmayaraq heç bir tədbir görülmür. Hal-hazırda da şikayətçilərin ərizələri ilə bükülüb, atılıb, ora qalıb, baxan da yoxdur. Bizim öz yaşadığımız ərazidə çəltik əkilib. Bu çəltiklər, substansiyalar verilib, ondan qarğıdallar verilib, əkilib burada. Torpaq istifadədir, amma ortada heç zat yoxdur, cənab prezident. Xahiş edirəm sizdən, milli təhlükəsizlikdən xahiş edirəm ki, bu işləri kökündən araşdırsınlar. Bu cəmaat ucə cana doyub. Biz məsələn, mən atam şəhid atası kimi də ucə o qədər 72 Masallı rayonun yerli məmurların yanına ki, müraciət eləmişik, heç bizi şəhid ailəsi kimi də tanıyan yoxdur. Bizi də ucə bilirsən, bunun ətrafı uzun müddətli işlədiyinə görə ətrafı bunu genişdir, tanıyırlar, bunu da qoruyurlar. Bunu mən sübut edirəm, sübut eləməyə də ki, indi bir dəqiqə dəlillərim var, bunlar da gözləyirlər, əkilən yerlər biçilsin, bu üst bastır olsun cinayətlərin üstü, ancaq bunların sırf fikri odur, Masallı rayonun yerli məmurları hamısı bunu eləyirlər. Gözləyirlər ki, bu Sübhan Zaliyevin nə vaxtsa pensiya çıxacaq, mənim özümə deyiblər ki, işin olmasın, qoy nə şey var, bu pensiya çıxır 5-6 aydan sonra, qoy çıxsın. Bunu gözləyirlər, bu boyda xalqın dövləti çapıb talayıb, hələ bir saxta əməkdən pensiyada çıxmaq istəyir ki, bu nə vaxtsa pensiya çıxacaq, yüksək əmək alacaq, qoy vəzifədən çıxsın işə, pensiya. Xahiş edirəm sizdən, çox xahiş edirəm, Qarğalıq kənd sovetli 7 parça kənddir. Bunların adından sizdən xahiş edirəm, şəhid at valideynlərin adından sizdən xahiş edirəm, bu işə baxılsın. Çox sağ olun. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.